ki, biləsiniz, baxmağa nə var görüşünüzə yenə yeni rubrikayla gəlib Uğur Mən. Bu rubrikada yeganə müxtəlif insanların uğur portretini qələm alıb. Həmçinin sizi dünyanın 10 ən dəyərli pul vahidi ilə tanış edəcəyik. Desertin menyusunda isə gürcülərin dünyaca məşhur xarço şorbası var. Eləcə də dəb bu dəfə sizə cins şalvarların düzgün seçimində yardım edəcək. Ən sonda isə Patagoniyaya virtual turumuz var. Beləliklə, başladıq. Necəsən, Pərvin? Bir balaca əslində nasazam, amma təbii ki, bu studiyada baxım, olanda... Əlin də buz kimidir. Aha. Amma bu studiyada olanda hər şey yaddan çıxır əlbəttə ki. Ay, sağ ol. Əsas enerji yaxşı olsun, hə? Nə qədər canımız ağrısa da və yaxud da keyfimiz, əhvalımız olmasa da, bu işıqların altında tamaşaçılarla görüşəndə özümüzü çox yaxşı hiss edirik. Beləliklə, səni görmək xoşdur bu dəfə də studiyada. Təşəkkür edirəm. Təbii ki, bu şəkildə bir qədər olmaq istəməzdim. Çünki baxanda ki, makyaj edirsən, saçını düzəldirsən, hətta normal geyinirsən, amma yenə də əgər canın ağrıyırsa, həmin əhval ruhiyyəni, yəni pozitiv enerjini ötürə bilmirsən. Amma bax, məni çox yaxşı pozitiv enerji ötürə bilirsən, heç deyilə demə. Yəni, düşünürəm ki, çünki sən bu işi sevərək görürsən və sevərək görürsənsə, onda doğrudan da tamaşaçılarımıza da elə biz pozitiv enerji ötürməyə ümid edirik. Xanımlar və cənablar, xoş gördük sizi. Mən də hər birinizi salamlayıram və onu qeyd etmək istəyirəm ki, nə olur olsun, öz sağlamlığımızın mütləq qeydinə qalın. Tamamilə doğrudur və baxmağa nə varın növbəti buraxılışına keçid alırıq və ilk rubrikamız bu dəfə sizə maraqlı bir rubrika təqdim edirik. Əməkdaşımız yeganə, deməli, yeni bir rubrika bizə verəcək, hansı ki, uğur mən adlanır bu rubrika və deməli, burada uğurlu insanlardan söhbət gedəcək. Bax, çox maraqlı rubrika. Mən də düşünürəm ki, doğrudan da maraqlı da portret janrında olacaq. Bəs bu dəfə nədən söhbət olacaq? Bu dəfə elə mənim də çox sevdiyim tatulardan danışacaq. Baxmayaraq ki, tatu yoxdur. Elə onu soruşacaqdım, yoxdur. Amma çox sevirəm və bu yaxınlarda çox istəyərdim ki, bir dənə, əslində seçim qarşısında qalıram. Düşünürəm ki, hansını seçim, necə bir forma və yaxud da harda edim bunu. Ona görə də hələ də seçimədə də qalmışam, mütləq bu yaxınlarda. Məsələn, harda eləmək istəyirsən tatunu? Əslində mən çox sevirəm, yəni biləkdə xoşlayıram. Ayaq biləyində də mən xoşlayıram. Ayaq biləyində çox sevirəm, amma belə düşünəndə artıq hər ikisini etmək istəyirsən, ona görə də bir seçim istəyirəm olsun. Bax, bu yaxınlarda bir modeldə gördüm belə bir şey. Deməli, ayağının pəncənin üzərində, hansı ki, stiletto giyinəndə çox gözəl görsənir. İri bir tatusu var idi. Fikirləşdim ki, əgər nə vaxtsa tatu eliyəsi olsam, onda məsələ o cür tatuya üst tutacam. Məncə də əla olar. Düzdür, mən incə tatuları sevirəm, amma zövqlər müxtəlifdir. Mən də incəni sevirəm, Pərvin, tamamilə doğrudur və düşünən bir xanım, məsələn, burada necə iri bir tatu eləyə bilər, çox itici görsənə bilər və yaxud da xanımlar, məsələn, bu hissədə də tatu eləyirlər, böyük tatular və sonradan görürük ki, yəni bütün pulların xərcləyirlər lazerdən onun sildirilməsi ilə bağlı. Amma bax, o ayaqda gördüyüm tatu nəsə bəyənmişdim. Olar. Təbii ki, insana yaraşmağından asılıdır və bəlkə biz də bu yaxınlarda ikimizə gedib elə birgə sevdiyimiz tatlar edə bilərik. Maraqlı olar məncə də. İndi isə gəlin yeni rubrikamıza baxaq, elə bəlkə bizim üçün də, sizin üçün də fikir olar, orada tatu formalarını görə bilərik. İzləyək. Rənglər dünyanı bir dəfə xilas edib. Daşdan tutmuş hər ağaca, yarpağa, çaya, dağa və dərələrə bir-birini təkrar etməyən heyrətamiz rənglər bəxş edilib. Üstəlik iç dünyamızı ifadə edən yüzlərlə rəng çalarda mövcuddur. Və bu təkcə rəssamların kətan parçasında palas-palas kağızlarına məxsus deyil. Cəsur olan, həyatda bir yenilik arzulayan, gerilərə xatirə kimi boylanan onlarla müştəri görmək olar Balaca İmalat xanasında Əhmədin. Birinci növbədə mən institutda oxuyan dövrlərdə, yəni institutdan başlamışam tatuya. Böyük həvəsim var idi, yəni görürdüm kanallarda, verilişlərdə görürdüm, xarici kanallarda həvəsim var idi. Ondan sonra maraqlandım, oradan öyrəndim, haradansa nəsə öyrəndim, sonra başladım tatuya. İncə işlərini nəqş edir insan bədənin Əhməd. Təbii ki, öz arzunla. İşində çaşıb səhv eləmək qətiyyən ona aid suallar deyil. Başlanğıcı isə təkcə cəsarətə bağlıdır. Bir dəfə qərar verirsən və salam. İlk müştərim dostum olub, amma bədəndə tatu vurmuşam. Yəni,
biraz uğursuz alınmışdı işim olduğuna görə. Amma sonradan yenə düzəltmişəm, indi hal-hazırda problem yoxdur, qəşəng tatlısıdır. İndi axırıncı illərdə xanımlar daha çox müraciət edirlər. Yəni mən bacardığım qədər biraz incə işləyirəm, istəyirəm özümdə tərs yaradım incə işlər. Yəni Bakıda hər cür işləyən, tatu işləyən ustalar var, yəni yaxşı biz var. Yəni mənim tərzim incə işlər olduğuna görə qadınlar daha çox müraciət edirlər. Amma maraqlıdır ki, xanımlar daha çox incə işin sehrinə düşmək istəyirlər. Beləliklə də dəmir iynəli insanın qatı beynindən, incə zəkasından süzülən boz rəngli işləmələr qollara, sinəyə, kürəyə və s. bölgələrə həbs olunur. Əsas tatun mənim fikrimə görə gözəlliyidir, yəni bədəndə necə görsənməkdir. Mən özüm, məsələn, özümə tatu edəndə əsas fikir verirəm ki, tatun gözəlliyi olsun, qəşənliyi. Məna bir o qədər də rol oynamır mənim üçün. Əsas tatun gözəlliyidir. Yəni, o, türmə başqa, indiki həyat başqadır, yəni. Tam başqa-başqadır. Ona görə hər adamın öz zövqü var. Mən də bacardığım qədər müştərilərə yəni, tatu istəyəndə çalışıram ki, mənim tərzimə uyğun tatular istəsinlər, istəməyəndə. Əgər istəyən olursa, canla başla işləyir. Əlbəttə, ustası artıq qəmgin, sevgi dolu, xatirə qoxuyan, yaxud da keçmişə od püskürən tatuları müştərinin dilindən anlayır və ona qeyri-adi həyat bəxş edir. Sağlamlığı da düşünüb Əhməd. Birinci tatu istəyir, məsəl üçün, ona deyirəm, məsləhət deyil, yəni, amma çox istəyir də eləyir. Üzərindən vaxt keçir, gəlir ki, məsəl üçün, yazıdır məsəl üçün, yazının üzərindən başqa bir şey deyir, o görsənməsi. Yəni, ona uyğun iş görülür, bacardığım qədər eləyirəm ki, qəşən görsənsin. Əhməd deyir ki, düzdür, tatu hələ akademik səviyyəsinə çatmayıb, amma demək olar ki, həmin pillələrdə var gəlidir. Hal-hazırda dünyanın bütün yerlərində tatunu sevir və təbliğ edirlər. Tatunu pozmaq da mümkündür, amma bir qədər ehtiyatlı olmaq şərtdir. Cəsarətini rənglərə hopduran gənclərin bu barədə daha doğru qərar vermələri məsləhətdir. Tatu pozulması lazerlə pozulur. Yəni, onun da öz peşəkarları var. Bakıda mümkün deyildi, yəni belə var idi, lazerlə silinmə var idi. Yəni, lazerlə silinəndə də gələk peşəkarın yanına gedəsən, işini bilən adam həkim olsun, yəni belə şeylər var. Yəni, düzgün yerə getmək lazımdır. Düzgün yerə getməyəndə bədəni yandırırlar. O, tatunu silmək istəyir, amma tatudan əlavə bədənlə şıran verir. Yanıq izi olur, yəni. Ona da gedəndə yaxşısın yanına, bilən, işini bilən adam yanına getmək lazımdır. Gecik görünməyinə baxmayaraq, tatunun daxili detalları mürəkkəb və məsuliyyətlidir. Bu təsadüf deyil, amma müştəri bizim tanışımızdır. Çünki qərarı birlikdə vermişik. Hazırda müştərin Vüqar X DJ-di, gənc DJ-di. Yəni, qəşən zövqü olan DJ-lərdən biridir. Həm mahnı barəsində, həm musiqi, həm də ki, yəni tatu barəsində. Yəni istədiyi fikirlər mənə maraqlı gəlir. İşləyəndə də çox xoşum gəlir, qəşəng də görsənir. İndi isə növbə gəlib çatdı. Mədəniyyət xəbərlərini sevənlərin ən sevdiyi rubrikaya. Bəli, sırada Art Plus-dur. Gəlin izləyək. Müzik
məşhur Turetski xoru Bakıda. Oktyabrın 10-da Rusiyanın məşhur Turetski xoru Heydər Əliyev mərkəzinin səhnəsində çıxış edib. Anşlaqla keçən konserti izləyənlər arasında Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva da olub. Art Group konsert proqramında repertuarında olan ən məşhur kompozisiyaları təqdim edib. Nadir səsə, geniş vokal imkanlarına, aktyor ustalığına və qeyri-adi xarizmaya sahib ifaçılardan ibarət Turetski xoru debutunu 1990-cı ildə edib. Qrupun yaradıcısı və bədii rəhbəri Rusiyanın xalq artisti Mikhail Turetskidir. Kollektivin repertuarı sərhədsizdir. Qrup dünya klassikasından roka dək, pop musiqisindən operaya qədər, cazdan xalq mahnılarına qədər müxtəlif janrlarda ifa edir. Turetski xor repertuarında ondan çox dildə kompozisiyalar yer alıb. Bu qrupu populyarlıq rekordçusu da adlandırırlar. Çünki səhnəyə 6000 dəfədən çox çıxıb və turnələr zamanı 4,5 milyon kilometrdən çox yol qət edib. Kollektiv Rusiyanın müxtəlif şəhərlərindən mütəmadi konsertlər verməklə yanaşı, tez-tez Baltikyanı ölkələrdə, Almanya, Amerika Birləşmiş Ştatları, Kanada, İsrail və Belarusiyada qastrollarda olur. Qrup İspanya, Niderland, Belçika, İsveçrə, Avstraliya, Çin və Vietnamda da çıxış edib. Təkcə bu ilin mayında musiqi marafonu çərçivəsində 10 gün ərzində 7 ölkənin müxtəlif şəhərlərində Paris, Lyubljana, Viyana, Berlin, Tel Aviv, New York və Minskdə konsertləri olub. Bir sözlə, qrupun konsert proqramları hər zaman anşlaqla keçib. Fərqli dillərdə musiqilər səsləndirən xor Azərbaycan tamaşaçılarına da sürpriz etdi. Qrup doğma dilimizdə Müslüm Maqamayevin məşhur Azərbaycan mahnısını ifa elədi. Konsertdən sonra Azərbaycan birinci vitse-prezidenti Mehriban Əliyeva Turetski xorunun kollektivi ilə görüşdü və onlarla xatirə şəkli çəkdirdi. Meksikalı caz musiqiçisi Eduardo Bortolotti Bakıda konsert verib. Oktyabrın 10-u Bakıda Meksikalı caz musiqiçinin konserti baş tutub. Diplomatik nümayəndəliyin təşkilatçılığı ilə keçirilən tədbirdə Meksikalı musiqiçi yerli tamaşaçılar tərəfindən isti qarşılanıb. Konsert Meksika mədəniyyətini Azərbaycanda təşviq etmək, eyni zamanda iki tərəfli mədəni əlaqələri gücləndirmək məqsədi daşıyıb. Bəstəkar və skripka ifaçısı Eduardo Meksikanın Puebla şəhərində dünyaya göz açıb. Peşəkar təhsilini Puebla Muxtar Universitetində başlayıb. Caz musiqisi sahəsində təhsilini davam etdirmək üçün 2012-ci ildə Polşaya köçüb. Çexiya, Polşa, Türkiyə və Kiprdə baş tutan müxtəlif konsertlərdə çıxış eləyərək ənənəvi Meksika musiqisini təmsil edib. Mədəniyyət sahəsində iki tərəfli əlaqələrə gəldikdə, Meksika səfirliyi xalqlar arasında yaxınlaşma üçün mədəniyyəti ən yaxşı körpə hesab etdiyi üçün bu cür tədbirlərin keçirilməsinə xüsusi əhəmiyyət verir. Bununla da son 3 il ərzində bu diplomatik nümayəndəlik tərəfindən 100-dən artıq fəaliyyətə 65 mədəni tədbir baş tutub. Paytaxtımızda Avropa Film Festivalına start verilib. Azərbaycanla Avropa İttifaqı arasındakı mədəni əməkdaşlığın insanlar qarşısında yeni imkanlar açmasını istəyirik. Bunu Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Səfir Kestutis Yanskauskas ənənəvi Avropa Film Festivalının açılışına həsr olunmuş mətbuat konferansında deyib. Bu filmlər bir-birimizi, həyat tərzimizi və problemlərimizi daha yaxşı başa düşməyə imkan verir. Bu məqsədlə bu yaxınlarda çəkilən filmləri seçirik. Səfir söyləyib ki, istəyirik ki, insanlar haqqında film çəkilən ölkələr barəsində daha çox şey öyrənsin və ora səfər etsin. O həmçinin qeyd edib ki, Avropa Film Festivalının Bakıda keçirildiyi 9 il ərzində ümumilikdə 128 film nümayiş olunub. Qeyd edək ki, Avropa Film Festivalı ardıcıl 9 ildir Bakıda keçirilir və Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi tərəfindən təşkil edilir. Bu il festival Wild Amsterdam sənədli filmi və Kinsim Macaristan macera janrı filmi ilə açılıb. Bundan əlavə, Portuqaliya, Latviya, Böyük Britaniya, Norveç, İspanya və bir sıra digər ölkələrdən olan müəlliflərin filmləri nümayiş olunub.
Film festivalı oktyabrın 21-də Azərbaycanlı rejissor Ülviyə Könlün həddən artıq uyğunlu filmi ilə başa çatacaq. Nigeriyanın müstəqillik günündə Azərbaycanda təmsil olunub. Nigeriyanın müstəqillik günü ilə əlaqədar Lagos şəhərində Banana Mədəniyyət Festivalı keçirilib. Festival Lagosda yaşayan Mərakeş, Tunis, Əlcəzair, Misir, Fransa, İtaliya, Nigeriya, İngiltərə və Almaniyada daxil olmaqla ümumilikdə 20 ölkənin nümayəndəsi qatılıb. Ölkəmizi tədbirdə Nigeriyada yaşayan Azərbaycanın Dostları Təşkilatının prezidenti Billurə Bayramova təmsil edib. Festivalda Azərbaycanın dövlət himni səsləndirilib. Qonaqlara xalqımızın ləziz yeməkləri dolma, qutab, pulov, paxlava, saç qovurması təqdim olunub. Ölkə mediasına və iştirakçılara Azərbaycanın tarixi və mədəniyyəti barəsində geniş məlumat verilib. Festivalda ifa olunan milli rəqslərimiz böyük maraqla qarşılanıb. Qeyd eləyək ki, festivalın təşkilində əsas məqsəd Nigeriyada yaşayan müxtəlif ölkələrin vətəndaşlarının öz dövlətlərini təbliğ etmək, özlərinə məxsus mətbəx nümunələri, musiqi, milli mədəniyyət və tarixləri barədə iştirakçılara dolğun məlumatlar verməkdən ibarətdir. Festivalda müxtəlif ölkələrin səfirləri, Lagosda yerləşən tanınmış şirkətlərin nümayəndələri, Nigeriyanın mədəniyyət naziri və digər rəsmi şəxslər də iştirak edib. Sevənlər, bizə yaxın əyləşin. Düşünürəm ki, bu rubrika sizin daha çox marağınıza səbəb olacaq. 10 ən yaxşı rubrikasında biz dünyanın 10 ən bahalı pullarından söhbət açacağıq. Hal-hazırda dollar dünyanın demək olar ki, ümumdünya valyutasıdır və bütün məzənnələr onunla hesablanır. Amma dollar, Amerika dolları, məhz dünyanın ən bahalı pulu valyutası hesab olunmur. Düzdür, bu sırada Azərbaycan manatının olması sevindirici haldır. Amma məhz dollar ən bahalı deyil. Bəs ən bahalı pul hansıdır? Sən bilirsən, Hə, ən bahalı, mən də əvvəl düşünürdüm ki, artıq dollar elə bir Amerika dolları elə bir səviyyəyə gəlib çatıb ki, artıq insan pul vahid deyən kimi birbaşa ağlına gələn valyutalardan da əlbəttə ki, amma Küveyt dinarı da ən bahalı pul vahidi və o 3,38 dollar kimi hesablanır və 1961-ci ildən bu yana dövriyyədədir. Əslində heç təəccübləmədim də bax bu məlumata. Pərvin, dünyanın ən bahalı valyutaları sırasında bax məsələn Bəhreyn krallığının dinarı da var ki, hansı ki ikinci yerdə tutur. Nə az, nə çox, məhz 2,65 dollar qiymətində dəyərləndirilir. Bu da 1965-ci ildən dövriyyədədir. Üçüncü yerdə də Oman realı tutur. Fikir verirsən, hamısı Aman, daha çox şərq ölkələrinin pullarıdır. 2,59 dollar dəyərindədir və bu sultanlığın da deməli pulu 1974-cü ildən bəri rəsmi deməli dövriyyədədir. Mən funt sterlingi düşünürdüm üçüncü yerdə, amma belə deyilmiş. Görə bilmədim. Deməli, şərq ölkələrinin pul valyutaları dünyanın ən bahalıları sırasında yer alır. Nə gözəl, indi isə gəlin rubrikamızı izləyək, görək bəs başqa bilmədiyimiz hansı maraqlı məlumatlarla qarşılaşacaq. Bugün sizlərə dünyanın aparıcı 10 ölkəsində ən yüksək dəyərli pul vahidləri göstərəcəyik. Amerikada Mərkəzi Bank səhiyyələrinə malik Federal Ehtiyat Sisteminin hazırda çap etdiyi ən iri əskinasın dəyəri 100 dollardır. 1969-cu ildə Amerika Federal Ehtiyat Sistemi və Maliyyə Nazirliyi 500 min, 5 min və 10 min dollarlıq əskinasların dövriyyədən çıxarılacağını elan edib. Bu əskinaslar sonuncu dəfə 1945-ci ildə çap olunub. Dünyanın ikinci ən böyük iqtisadiyyatı olan Çinin ən iri nominallı pul vahidi 100 yuandır. Onun hazırki dizaynı 2015-ci ildə təqdim olunub. Yaponiya uzun müddət dünyanın ikinci aparıcı iqtisadiyyatı olub. Bu ölkədə cəmi 4 dəyərdə kağız pul buraxılır. Onların ən irisi 10 min yendir.
Almanya, Fransa və İtaliya eyni valyutadan, avrodan istifadə edirlər. Xeyli vaxtdır ki, 500 avroluq əskinasların qeyri-qanuni fəaliyyətlə bağlı istifadə olunduğu barədə məlumatlar dövriyyə edir. Buna görə onlara hətta Finlandiyan adlandıranlar da olub. Britaniya ərazisində bu valyuta ilə əməliyyatlar 2010-cu ildə dayandırılıb. Vaxtı ilə Britaniyada nominallı 1000 və 10.000 funt olan əskinaslar çap olunub. Hazırda istifadədə olan ən iri pul vahidə 50 funt sterlingdir. Onun dövriyyədə nadir hallarda görmək olar. 2011-ci ildə 50 funt yeni dizaynla buraxılır. Hindistanın ən iri əskinası 1000 rupidir. Vergidən yayınma, qeyri-qanuni fəaliyyət və qara bazarda əməliyyatları dayandırmağa çağıranlar 1000 və 500 rupiləri dövriyyədən çıxarılmasını tələb edirlər. Lakin Hindistanın Mərkəzi Bankı indiyədək belə çağırışları qəbul etməyib. Braziliyada 100 real ölkənin ən iri nominallı pul nişanıdır. Real hazırki dizaynla 2010-cu ildən buraxılmaqdadır. Növbə gəlib çatdı, ən dadlı bölümümüz olan və Aliyənin hər dəfə fərqli-fərqli təamlar bizə təqdim elədi desert rubrikasına. Desert rubrikasında biz bu dəfə Gürcüstanın milli yeməyi olan xarçudan danışacağıq. Bəli, bu subdur, yəni artıq havalarda sərinliyib, soyuqlaşmağa doğru gedir və bəlkə də xarçun aranızda çox sevənlər var və yaxud da mənim kimi heç vaxt dadına baxmayanlar da var. Sən tək deyilsən. Bax, mən də heç vaxt dadına baxmamışdım. Hətta veriş başlayarkən səndən soruşdum, heç bilmirdim xarçun necə olur. Mən belə deyim, qarabaşağın, yəni qreçka deyirik. Mən qarabaşağın heç spun tərkibində düşünməlisin, məsələn. Bəncə çox tatsız olar. İçində qarabaşaq da var, döyü də var və bir çox qatqılar var. Yəni belə deyərdim, səhv etmirəmsə pomidor və tomat da bura qatılır. Görüntüsü çox məni heç cəlb eləmədi. Onu bilirəm ki, məni cəlb eləyə biləcək bir tərəfi sadəcə onun belə deyə istiotla çox olmasıdır, bol olmasıdır. Çünki mən çox sevirəm belə və elə buna görə də hal-hazırda səhhətimdə bu qədər problemləri yaratmışam özümə. Çünki həddən artıq turş və duzlu istiotlu yeyə-yeyə, yəni təbii ki, öz belə deyə orqanizmə ziyan etmişəm. Yəni siz bunu etməyin. Pərvin, bax, o duzlu istiotlu söhbətin durdu, mən də çox bəyənirəm. Məsələn, mən adi zoğaldır və yaxud da alçadır və yaxud da limondur. Üzərinə duz səpib və gözləyirəm ki, özünə çəksin o meyvələr həmin duz. Ondan sonra onu yeyirəm və fikirləşim dünyanın ən dadlı təamlarındandır. Amma heç məsləhət bilməzdim, çünki heç məsləhət bilməzdim bunu etməyinizi. Elə əziz tamaşaçılar sizə də. Çünki doğrudan da belə deyək, hər şeyin çoxu doğrudan da ziyandır. Və yeri gəlmişkən, məsələn, bilirik ki, gürcü mətbəxidir, türk mətbəxidir. Bunlar da acılı yeməklərlə boldular və çox üstünlük verilir. Bax, məsələn, məndə hal-hazırda da və bir müddət bundan əvvəldən dərimdə problemlər yarandı. Deməli, həm dəri həkimi, həm kosmetoloq hamısı birinci növbədə deyirlər ki, rasiondan acılı yeməkləri çıxarırsan, çünki dəriyə birbaşa mənfi təsir göstərən amillərdəndir. Və əslində, görürsən, həm dəriyə, orqanizmə, həm orqanizmə, yəni doğrudan da mən bir neçə gündür çəkdiyim əziyyətin səbəbi məhz acılı yeməklər, vaxtlı-vaxtsız yeməklər. Elə ona görə mən bilmirəm, xarçonu nə qədər sevirsiniz və yaxud nə qədər yeyirsiniz və nə qədər acılıdır deyə bilmərəm. Məndə olan məlumat budur, çünki heç vaxt dadına baxmamışam. Amma daha dəqiq məlumatı isə məncə bizə Aliyə verə bilər. Necə? Süjetdə əlbəttə ki, gəlin birlikdə süjetimizi izləyək, baxaq görək, bizim bildiyimizdən əlavə xarçoya nələr qatılır və bu supu sevənlər sırasında elə bəlkə siz də varsınız və yaxud da hazırlayacaqsınız. Xarço gürcü mətbəxinin ən məşhur şorbalarından biri sayılır. Bu şorba Azərbaycanda da sevilə-sevilə bişirilib süfrələrimizi bəziyir. Çünki tərkibi bol tərəvəzlər və ədviyyatlarla olan bu şorbanı sevməmək olmaz. Ona görə də bugünkü desert rubrikamızda istədik ki, xarçonun resepti ilə bölüşək. Bunun üçün bizə 600 qram ət, yaxşı olar ki, ətin həm də sümüklü hissələri olsun. Bu, bizim şorbamızı daha dadlı edəcək. Sonra 4 ədəd soğan, 3 ədəd pomidor, yarım dəstə cəfəri, 1 ədəd qırmızı acı bibər və sarımsaq, 100 qram düyü, ədviyyatlar kişniş toxumu, xmeli suneli,
100 qram blenderdən keçirilmiş qoz, 1-2 qaşıq tomat pastası və kərə yağı. İlk öncə əti orta ölçüdə doğrayıb 2 litr soyuq su əlavə edirik. Həmçinin qazana yuyulmuş, amma qabığı soyulmayan 1 ədəd soğan, cəfəri, 1 ədəd dəfnə yarpağı, 3-4 ədəd istiot, 3-4 ədəd qara istiot əlavə edib qaynamağa qoyuruq. Digər ərzaqlarla məşğul olaq. Yuyulmuş düyünü soyuq suda isladaq. Keçid alaq soğanları doğramağa. Sonra qazana bir qədər kərə yağı əlavə edib, soğanı aşağı dərəcədə qızardırıq. Pomidorların üzərinə qaynar su əlavə edirik ki, qabığı asan təmizlənsin. Bu zamanda qırmızı biberi toxumlardan təmizləyib, xırda-xırda doğrayırıq. Pomidorun da qabıqlarını soyub təmizləyirik, doğrayırıq. Soğan qızaran kimi pomidoru və qırmızı acı biberimizi əlavə edirik. 2 çay qaşığı tomat pastası da əlavə olunacaq və qapağı bağlı şəkildə bişirilir. Ətimiz qaynadı. Onu bir boş qaba yerləşdirib, suyunu isə soğançamızın üzərinə boşaldırıq. İsladılmış düyümüzü də əlavə edirik. Üyüdülmüş kişniş toxumunu, 1 çay qaşığı xmeli suneli ədviyyatını qarışdırıb, 15 dəqiqə tam hazır olana qədər qaynadırıq. Duz zövqə görə əlavə edilir. Kənarda 1-2 ədəd sarımsağı əzib, kişnişi xırda doğrayırıq. Biraz da duz əlavə edib əzirik. 15 dəqiqədən sonra xarçoya blenderdə xırdalanmış qoz əlavə edirik. İki-üç dəqiqə qaynadıb altını söndürürük. Xarçı şorbamız tam hazırdır. 15 dəqiqədən sonra boşqablara çəkib, üzərinə də sarımsaq qarışımını əlavə edib, süfrəyə vermək olar. Nuş olsun! Səndə nə gözəl qoxu gəlir, doxuyun adı nədir parfümün? Əslində, bunu bilmirəm niyə, məhz bu ətri istifadə edəndə hamı bunu məndən soruşur. Və biraz da tünd qoxusu var, məhz bu hava üçün uyğundur. Bəlkə onu burada deməyim mən sənə. Həm də reklam olar, gəl sonra mənə deyərsən, yaxşı, həm də sirr olsun. Çünki çox az insan bu ətri istifadə edir deyərdim və hamı məndən soruşmağa başlayıb son dövrlərdə. Və bu sən xoşuna gəlir, istəmirsən ki, o qoxunlardan desən hamıdan. Çox maraqlıdır. Onu sənə deyəcəm. Tamamilə. Amma məsələn, bax, Sabina'nın bizə təqdim elədiyi rubrikada yəqin Sabina paxıllıq eləmir, istifadə elədiyi saç üçün olan vasitələri bizə deyir. Bu dəfə də, bax, maraqlı bir holografik saçlardan söhbət açacaq. Mən də sevirəm çox. Çox bəyənir sənə holografik. Əslində, adı mənə qəribə gəldi, amma sonradan redaktorumuz deyəndən sonra başa düşdüm ki, sən demə saçda olan fərqli rənglərdən söhbət gedir. Hansı ki, mavi, yaşıl və yaxud da ağ eləyir. Məsələn, sən hansı rəng eləyərsən? Mən yay fəslində etmişdim saç uclarıma, belə deyək, bənövşəyi rəngdən Çox təbdəydi özdə bu yayda. Çox gözəl görsənirdi. Təbii ki, bir istiqamətdə, sadəcə bir tərəfdə kiçik hissələri götürərək bunu etmişdik. Bir neçə gün qalır bu saçda. Yəni, təbii ki, boyamırsan, çünki o saçdan hər yerə getmək mümkün deyil, rəsmi görüşlərə getmək mümkün deyil. Təbii ki, mən rəsmi görüşlərə... Amma bir şey deyim, bax, məsələn, çox belə qiymisən, kostyum qiymisən və adi makyaj çox deyil, amma saçın ucunda hansı o rəng, mən fikirləşim, doğrudan da maraqlı görsənə bilər, tərz olaraq. Çox maraqlı görünür, əlbəttə. Rəsmi görüşə də getmək olar, niyə? Yox, təbii ki, rəsmi görüşə belə getmək mümkün deyil, yəni...
bir qədər fərqlidir dress kodlar. Saç da xüsusən burada mühüm yer alır, amma mən yay tətilində, yəni dənizə gedərkən, gəzməyə gedərkən və yaxud da mən hörü edirdim saçımda, hörüyün üzərindən hər hissəsinə bir rəng tonlardan istifadə edirdim, spreylərdən istifadə edirdim, çox gözəl, maraqlı görünürdü. Bax, indi sənlə danışıram, bu qoxun təsiratı ilə çox xoşdur mənə. Fikirləşirəm ki, bu holoqrafik saçı eləyəndə də yəqin ki, o vasitənin tərkibində də xoş qoxular olur, hansı ki, ətrafa yayılır yəqin. Əslində, onun mən istifadə etdiklərim, yəni heç bir qoxusu olmayanlarıdır. Aha. Çünki mən ümumiyyətlə bacardığım qədər bədən spreylərini, filan, kremləri qoxusu olmayanları Aha. seçməyə çalışıram. Çünki istifadə etdiyin ətirlə və digər spreylərin qoxusu bir-birinə qarışanda düşünürəm ki, biri digərinin təsir gücünü öldürür. Bax, elə yeri gəlmişkən, məsələn, bu yaxın vaxtlarda mən belə bir məlumat eşitdim ki, sən demə, əslində parfümü bədənə vurmaq bir o qədər düzgün hesab olunmur. Bu, qalıcılığı artırmır. Düzdür, mən bədən üçün spreylərdən istifadə edirəm, xoşum gər qoxlardan. Amma məhz parfümü heç vaxt, bax, dəriyə vurmağın tərəfdarı deyiləm. Mən əslində parfümü o qədər çox istifadə edirəm ki, yəni paltara da, dəriyə də çox sevirəm, ümumiyyətlə, yəni ən son pulumu belə verə bilərəm. Mən də parfümü çox sevirəm, amma ən son pulumu verə bilməyəcək qədər. Belə, bu bizim sizə təqdim elədiklərimiz idi. Gəlin görək, bəs bəzən düzəndə bizə Sabina təqdim eləyəcək holoqrafik saçlarla bağlı bir sujetdir. Saç rəngi bir xanımın böyük fərq yaradacağı əhəmiyyətli stilidir. Saç rəngləri hər mövsüm dəyişdiyi kimi 2018-ci ildə də məşhur saç rəngləri var. Bu ilin dəbli saç rənglərini təqdim edirəm, bu isə holoqrafik saç rəngləridir. Tərzinə fərqlilik qatmaq istəyənlər qadınlar üçün ən əlverişli saç stilidir. Xüsusilə yeniyetmə və gənc qızların üstünlük verdiyi bu tərz fərqli və zid rəngləri özündə birləşdirir. 2017-ci ildə saç rənglərində tez-tez gördüyümüz bənövşəyi və sarı, 2018-ci ildə yerini pastel tonlarına, çəhrayı və mavilərə buraxır. Okean mavisi saç rəngi, yaşıl, firuzey və mavi rəngin qarışığı ilə fərqli üslubunuzu ön plana çıxara bilərsiniz. Parlaq ağ saç rəngi. Gümüşü, boz və çirkli ağ rənglərinin məşhurlaşdığından sonra 2018-ci ildə parlaq ağ rəngi çox danışılacaq. İstəsəniz, ambre və balyaj üsulu ilə istifadə edə bilərsiniz. Makyajda çox istifadə edilən mat məhsullar artıq saç boyalarında da istifadə edilir. Sarı, qumral, qəhvə və qara rəng bu il mat tonları ilə qarşımıza çıxacaq. Su pərisi saç rəngi. Üç rəngin qarışığı kimi görəcəyimiz su pərisi saç trendi ən çox istifadə edilən gözlənilən modellər arasındadır. Holoqrafik saç stilinə ana rəng kimi pastel tonlarından istifadə edilir. Alt tonu boz olan saçlara bənövşəyi, yaşıl, firuzəyi rəngin ən gözə çarpan tonlarından əlavə edilir. Saç mövzusunda cəsur davranan və riskə getməyi bacaran qadınların vazkeçilməzinə çevrilən holoqrafik saçların uzun müddət dəbdə olacaq, ehtimal edilir. Bizimlə bərabər hər zaman bəzənib düzənin ki, bəzəkli görünəsiz. Dəbli xanımlar, bizə daha da yaxın əyləşin. Əslində, dəb rubrikamızda biz bəylərimiz üçün də maraqlı məlumatlar verə bilirik, amma bu dəfə məhz xanımlarımıza xitab eləyəcək. Bu dəfə cins şalvarlardan söhbət açacaq. Mən düşünürəm ki, cins şalvarlar, bax, hamının qardirobunda olması lazım olan vasitələrdən biridir. Məsələn, adi idman geyimində, idman çox görüntüsü rahat. Vermək istəyirsə cins şalvar və yaxud da elə adi pencə ilə də, məsələn, çox yaxşı rəsmi görüntü də verə bilərik cins şalvarda. Sənin qardirobunda var?
həddindən artıq çox sevirəm və son dövrlərdə belə deyək, biz çox öyrəşmişdik, çox dar şalvarlara, cinslərə, yəni aşağısı belə dar, amma keçmiş dövrlərdə isə fərqli trapez dediyimiz şalvarlar var idi ki, mən keçən ildən bu yana onlardan çox almağa başlamışam, amma digər variantlardır. Mən də cins şalvarlarım çoxdur və daha çox cırıq cinslərdən istifadə edirəm. O trapez demişkən, bax bizim sabahki artıq mən geyimimi seçmişəm, sabahki verişimizdə mən o trapez cins şalvar giyinəcəm ifrəm. Çox gözəl görünür. Əvvəllər də ayaqlar uzun görsənir. Ayaqlar uzun görünür, çox dəbli görünür. Əvvəllər də çox dəbdə idi, amma bir müddət tamamilə yığışılmışdı həmin şalvarlar. Yəni ki, ehtiyac oldu ki, onsuz da dəb geri qayıdır, geri dönür. Və mən onları atmamışdım Pərvin. Nə gözəl. Əlim gəlmirdi atmağa. Amma mən o qədər çox o şalvarlardan var idi ki, məndə və ölçülərim də dəyişmədiyinə görə indi çox peşmanam, çünki onların heç birini saxlamamışdım. Ümumiyyətlə, mən paltardan çox tez bezən insanam. Çox az hallarda mən hər hansı bir paltarlarımı bir neçə il saxlayıb, digər kombinlərdə istifadə edirəm, amma gözümü yorur. Yəni, bir paltarı çox sevərək ala bilərəm, amma sonra gözüm yorur və mən onu evdən uzaqlaşdırıram. Çünki çox geyinəndə, məsələn, mən də hansısa geyimi çox geyinəndə, birdən-bir o gözümdən çıxır və yaxud da özümü çox qəşəng hiss elədiyim geyimdə hansısa rəsmimi görürüm, baxıram, necə pis görsənim və yaxud da necə kök görsənim. Ondan sonra o paltarın, necə deyərlər, artıq gözümdə öldü, bitdi və bir də heç vaxt onu giyməyəcəm. Bir də o qaydroba girmiş. Ay, sağ ol, girmiş. Bir də ki, bax, o trapez şalvarlardan danışmışkən, o vaxtlar trapez şalvarlar belə göbəkdən aşağı olan trapez şalvarlar dəbdəydi, amma göbəkdən yuxarı olan, indi daha çox göbəkdən yuxarı olan trapez şalvarlar dəbdədir. Qarnı olan xanımların qarnını gizlətmək üçün də yaxşı vasitədir. Bir sual verim sənə, çünki elə bugün, məsələn, mən o görüntünə rastlaşdım. Olurmu ki, sənin qaydrobunda illərlə yatan qatlaq qalan paltarlar var, elə hər dəfə onları götürürsən, yenidən yerinə qoyursan, amma onları oradan çıxarıb, kiməsə verməyə əlin gəlmir. Çox sevdiyim belə paltarlar düzdür. Bax, bu dediyim cins şalvar, məsələn, haradasa indi giyinəcəyim sabahki cins şalvar, bir 7 il olar bəlkə də, 6-7 il olar ki, hə, onu giymirdim, amma əlim də gəlmirdi kiməsə verməyə. Rahat əslində, hə, yaxşı ki, gəlməyib, belə olur, amma çox deyil də, hansı ki, yəni çox paltarları yığın və bunları heç kimə verməyim, elə olmur. Belə, cins şalvarlardan danışırdıq Aytənlə bayaqdan bəri və Aytən nə yaxşı ki, öz belə deyək, keçmiş şalvarlarını saxlayıb, çünki dəb geri qayıdır, amma mən bu səhvi etmişəm, çünki heç birini saxlamamışam. Amma gəlin, baxaq görə, ümumiyyətlə, bütün geyimlərdə insanlar gözəl görünə bilər, amma əlbəttə ki, öz ölçüsünə, öz proporsiyasına uyğun geyinsə, cins şalvarlar da çox gözəl görünür, amma cins şalvarlar bir qədər seçmək problemlidir, çünki öz bədənini də tanımalısan. Çünki düzgün seçilməyən cins şalvar sənin bədənini həddindən artıq kök və ya da arıq göstərə bilər. Bax, məsələn, boğazımızın ölçüsünə ölçürük və o boğazımıza uyğun gəlirsə, onda o deməli bizim əynimizə düzgün oturacaq. Bilirdin bunu? Yox, əslində. Hə, bax, bunu da mən dünən və yaxud da sırağan öyrənmişəm ki, sən demək cins şalvarı alarkən, əgər onu geyinmək istəmirsənsə, onda boğazının ölçüsünlə ölçürsən və deməli əyninə oturacaq. Elə isə gəliniz deyə baxaq görək, biz cins şalvarları necə seçməliyik? Alış-verişə getmədən əvvəl bədəninizi ölçün. Bir çox marka cins şalvarların bədən ölçüsünü bel çevrəsinə görə müəyyənləşdirir. Bunun səbəbi bel bölgəsinin daha az dəyişikliyə məruz qalmasıdır. İç dikişlərə nəzarət edin. Şalvar rəngini də nəzərə alın. Tünd rəngli şalvar hər mövsüm istehsal edilən və bütün bədən tiplərini bir az daha zərif göstərən məhsullardır. Cinsinizi geyinmədən almayın. Geyinmə kabinəsini tərk etmədən əvvəl hər rakursdan özünüzə baxın. Şalvarın but hissəsində necə dayandığını nəzarət edin. Cinsinizi geyinərkən rahat hərəkət edə bildiyinizə diqqət edin. Böyük bədən geyinənlər şalvar modellərini öz bədən şəkillərinə görə seçməlidirlər. Uzunboylu və qıvrım saçlı qadınlar skinny jeans, qısa və qıvrım saç qadınlar isə topuqda bitən cins şalvar seçimi edə bilər. Uzunboylu qadınlar cins almaq üçün onlayn alış-veriş etməkdə ən şanslı insanlardır. Sadəcə modelin ölçülərinə baxıb, öz bədənlərinə necə gələcəyini hesablayarlarsa, uyğun cins şalvar tapa bilərlər. Qısa boylu qadınlar isə
isə yüksək belli cins şalvarlara üstünlük verməlidirlər. İç dikiş və paça genişlikləri alış-veriş edərkən diqqət etmələri lazım olan faktorlardır. Əgər düz xətlərə sahibsəniz, cins seçiminə görə çox şanslısınız. Çünki həm bol, həm də dar formalı cinslərdən rahat formada istifadə edə bilərsiniz. İstər geniş ətəkli boyfriend cinslər, istərsə də bədən xətlərini ortaya çıxaran skinny cinslərdən rahatlıqla istifadə edə bilərsiniz. Əgər ayaqlarınız bədəninizə görə qısadırsa, aşağıya doğru genələn şalvarları seçə bilərsiniz. Hündür daban ayaqqabıdan istifadə etsəniz, daha uzun görünə bilərsiniz. Dar cinslərdən geyinmək istəyirsinizsə, beli yüksək olanları seçməlisiniz və açıq tonlardan uzaq durmalısınız. Kilolu bir fakturaya sahibsəniz, aşağı doğru genişlənən modelləri seçə bilərsiniz. Bədəninizin üst qismi dar, budlarınız genişdirsə, düz kəsimli cinsləri tərcih etməlisiniz. Əvvəl bəylər öz sevdikləri xanıma harasa dəvət eləmək istəyirdilərsə, onda birinci ağla gələn ilk yer məhz kino teatr olurdu. Özü də mənə elə gəlir ki, yəqin o vaxtlar daha çox Hind filmlərinə baxırdılar, daha çox, məsələn, ağlamaq istəyirdilərsə. İndi hal-hazırda da yaxşı kino teatrlar var, açıq hava altında olan kino teatrlar da düşünürəm, fəslə uyğun olaraq daha maraqlı olar. Amma var yoxsa yoxdur, onu bilmirəm. Sizə təqdim eləyəcəyimiz Cinema Life isə düzdür, açıq hava altında olan bir kino teatr olmasa da mən düşünürəm ki, məhz filmi sevərlər üçün yaxşı bir vasitədir. Adicə evdə oturub, isti çaylarını içib, Cinema Life-a baxaraq, filmlər haqqında olan maraqlı məlumatlardan hali olmaq üçün gəlin birlikdə izləyək. Milli kinomuzun 120 illiyi çərçivəsində Mədəniyyət Nazirliyi tərəfindən ölkəmizdə müxtəlif silsilə tədbirlər keçirilir. Sərgi Dövlət Film Fondu və Mədəniyyət Nazirliyi ilə birgə təşkil olunub. Ekspozisiyada film fondunda qorunub saxlanılan nadir fotolar nümayiş edilir. Bugün biz ötən zamanla qarşılaşırıq. Fotolar imkan verir ki, həyatda olmayan mərhum kino sənətkarlarımızı yad edək. Bu mənada sərgi olduqca əhəmiyyətlidir. Azərbaycan kinematografiyasının uzun və zəngin yaradıcılıq yolu keçib və bugün Dövlət Film Fondunda milli kinomuzun müxtəlif məqamlarını əks etdirən minlərlə foto saxlanılır. Vurğulanıb ki, onların arasında müxtəlif fotoqraflar tərəfindən çəkilmiş, film istehsalı proseslərini əks etdirən foto şəkillər diqqəti cəlb edir. Bu foto şəkilləri nəzərdən keçirəndə sanki Azərbaycan kinosunun səhifələri vərəqlənir. Belə tədbirlərin təşkilinin vacibliyini qeyd edən qonaqlar, milli kinomuzun 120 illiyi münasibəti ilə keçirilən bütün tədbirləri mədəni irsimizin yaşadılması üçün faydalı sayıblar. Sərgidə əməkdar incəsənət xadimi, kinoşünas Aydın Kazımzadə, əməkdar mədəniyyət işçisi Pərviz Quliyev çıxış edərək milli kinonun keçdiyi inkişaf yoluna nəzər salıb, sərginin əhəmiyyətindən danışıblar. Sonra qonaqlar Sovet dönəmində istehsal olunmuş klassik Azərbaycan filmlərinin çəkiliş proseslərini əhatə edən 50-yədək fotonun nümayiş edildiyi sərgiyə baxıblar. Reytingləri alt üst edən Diriliş Ertuğrul serialına daha 3 məşhur sima daxil olub. Türkiyə mətbuatının yaydığı məlumata görə artıq İlker Aksum, Eser Karabil və Enis Yıldız da serialda rol alacaq. Aktyorların hansı obrazları canlandıracaqları haqda hələ ki dəqiq məlumat yoxdur. Qeyd edək ki, bir müddət əvvəl seriala yeni daxil olan simalardan biri də Burak Özcevit idi. Hazırda serialın 5-ci mövsümünün çəkilişləri gedir. Warner Brothers şirkəti məşhur Tom və Jerry animasiyasının filmini çəkəcəklər. Şirkət rejissor Tim Story ilə artıq danışıqlara başlayıb. Fantastik dördlük filminin müəllifi Tom və Jerry filminin üzərində işləyə bilər. Cizgi filminin yeni layihəsi hibrid olacaq. Yəni, filmdə hadisələr real həyatda baş verəcək. Amma filmin qəhrəmanları elə orijinal animasiya görkəmində qalacaqlar. Onların danışıqları da olmayacaq. Filmin çəkilişlərinə 2019-cu ildə planlaşdırılır.
növbə gəlib çatdı virtual tura. Virtual turda hər dəfə biz nəsə təqdim eləyəndə mən də düşünürəm ki, bura getmək istəyərdim, arzulayardım yoxsa yox. Amma bu dəfə danışacağım Patagoniya əslində Aytən mənim bildiyim və arzuladığım yerlərdən biri deyildi. Bildiyim odur ki, Cənubi Amerika ərazisində yerləşən olduqca, yəni qayalardan, sıldırımlardan, daşlıq və qumluqdan ibarət bir yerdir. Bildiyim qədərindən əhalisi də o qədər də yəni ki, çox deyil. Və iqlimi isə olduqca quraqlıqdır. Yəni, bura yağıntılar çox az düşür. Yəni, heç də mənim gedməyi arzuladığım və yaxud da mənə tanış olan ərazilərdən biri deyildir. Çünki virtual turu mən çox sevirəm. Hər dəfə, məsələn, sevdiyim ölkələrin bilmədiyim tərəflərini öyrənirəm. Amma bu dəfə isə hətta ümumiyyətlə, yəni, məlumatsız olduğum bir yer haqqında məlumat alacağım. Tamamilə doğrudur. Bax, əslində, iqlimi sözsüz ki, quraqdır. Ona görə də səhralıqdır. Bəzi rütubətli yerlərdə flora, fauna növlərinə rast gəlmək olar və orada çox, əslində, heyvan növləri də bir o qədər qarma qarışıqdır və fərqlidir hesab olunur. Bax, mən də fikirləşirəm ki, məsələn, səhraya rəfiqələrindən biri getmişdi. Getmək istədiyim yerlər. Əvvəllər heç səhra haqqında düşünməzdim. Görürəm ki, məsələn, orada üzlərinə çoxlu belə nəsə vasitələr belə yaylıq bağlayırlar ki, üzlərinə yəni səhradır sözsüz ki, həmçinin küləklər də çoxludur orada. Sərt qumların atışından qorusunlar üzlərini düzdür. Amma bir dənə də məsələ var ki, bax, bəzi yerlər var ki, səhralıqla bərabər həm də çimərlikləri də var onların və səhra hissəsində gəzirlər, sonra məsələn gəlirlər çimərlikdə yaxşı qarala da bilirlər. Amma Patagoniya mən fikirləşirəm ki, heç deyil, yəni bu çimərlik falan yoxdur. Patagoniya şəkillərinə əslində, rəsimlərinə baxdım, mən də düşünürəm orada, yəni çimərlik üçün bir mənbədə gördüyüm qədərindən, yəni yer yox idi. Çox mənzərəsi əslində gözəl idi, çox gözəl görünürdü. Yəni o florası da fərqli idi, sıldırım qayalarda maraqlı görünürdü. Amma istirahət üçün bilmirəm, yəni getməyə dəyərmi? Onu isə bizə artıq yeganə məncə deyə biləcək. Çünki hal-hazırda onu yeganə bilir, yeganə hazırladığı üçün. Gəlin birlikdə izləyək, baxaq, görək. Bəlkə də bizim bilmədiyimiz tərəfləri var, bəlkə də orada doğrudan da çox gözə istirahət eləmək olar. Gəlin izləyək. Patagoniya səhrası və Patagoniya çölü qum və daşıqlardan ibarət olan Cənubi Amerika ərazisində yerləşən böyük bir səhradır. Şimaldan Monte səhrası ilə sərhədlənir. Patagoniya səhrası Atlantik okeanı boyunca 1600 km məsafədə uzanır. Əsasən, Patagoniya platosu üzərində 600-800 metr hündürlüklər arasında yerləşir. Səhranın cənubu Ant dağlarının şərq ətəkləri boyunca Argentina ərazisinə qədər uzana bilir. Patagoniya səhrasının sahəsi 400 min kvadrat kilometr təşkil edir. Bu hissədə Cənubi Amerika ərazisinə hava axını hərəkət etməkdədir. Patagoniya səhrası yeganə səhradır ki, okeanın sahilində olmaqla bərabər materikin həm də şərqində yerləşir. Antlardan başlayan çaylar səhranı yararaq okeana tökülür. Möhtəşəm bir mənzərə əmələ gətirir. Yarım səhra ərazisi isə 0-2 min metr arasında yerləşir. Heyrətamiz Patagoniya özünə məxsus relyefə malikdir. Sıldırımlı qayalar və dərin kanyonları var. 2000 metrdən 100-150 metrə qədər pilləvari eniş müşahidə edilir. 1200-15000 metr hündürlüyə malik platolar dərin kanyonlarla parçalanır. Səhranın ən dərin kanyonlarından biri Rio Colorado çayına əmələ gətirir. İqlimi isə olduqca quraqdır. İllik yağıntı 200 mm-ə bərabər olur. İllik orta temperaturu isə 5-13.4 Selsi, orta minimal temperatur 1.7-8 Selsi dərəcə, minimal temperatur 5.4 Selsi arasında dəyişir. İl boyu qərbdən quru, soyuq küləklər əsir. Günlük aşağı temperatur -1 və 3 dərəcə arasındadır. Qış ayları dayanmadan qar yağır. Şaxtalar hər ay müşahidə edilir. Qış aylarının orta temperaturu -3 dərəcə təşkil edir. Soyuq Falkland cərəyanı Atlantik okeanından Patagoniya səhrasına daxil olaraq aridliyi artırır. Rio Colorado rayonu ərazisində günlük temperatur 31 dərəcə olur. Nisbətən rütubətli ərazilərdə qırtıc kimilər, stipa, poa,
Azoriyalla kimi bitkilər bitməkdədir. Heyvanlar aləmi çox müxtəlifdir. Burada Zaedius, Pichi, Dolichotaniye, Chitanamus, Patagoniyanın yeganə cüt dırnaqlısı çöl laması, Argentina boz tülküsü, Puma, Linkadon, Patagonix kimi məməllərinə rast gəlir. Quşlardan isə mağara bayquşu və nandunu görmək olar. Belə əziz izləyicilərimiz, bu bir saatın da sonuna gəldi. Əgər verilişimizi izləyə bilmədinizsə, elində həmkarım Aytən sizə bizim verilişimizi hardan və necə izləməlisiniz deyəcək. Biz ümid edirik ki, siz bizim efir vaxtını unutmursunuz. Yox, əgər unutmursunuzsa, onda YouTube kanalımız fəaliyyət göstərir. Siz verilişlərimizin təkrarını bütünlüklə orada izləyə bilərsiniz. Ondan əlavə, biz sizin üçün Facebook və Instagram platformalarda təqdim edirik. Hansı ki, verilişimizdən daha maraqlı məqamlar, hesab elədiyimiz məqamları sizə təqdim edirik ki, daha da marağınız olsun, növbəti verilişlərimizə baxasınız. Elə oradan da hal-hazırda görürsünüz, ünvanlarımıza oradan da bizi izləyə bilərsiniz. Və bu bir saatlik vaxt ərzində sizin evinizin qonağı mən Aytən və Pərvin idi. Biz gedirik ki, növbəti verilişlərlə sizin evinizə qonaq gələk. Sağ olun, salamat qalın.